Seriallara bakmamışam, hərdən də bir lağ eləmişəm. Deməli, o Meksika serialları bəli. Deməli, biri həm xalası ilə yatır, həm cicgisi ilə yatır, həm o qardaş arvadına eşq elan edir. Bak, bu da pozdur, bu da cəmiyyət pozdur. Bir gözəl film var kızım. Çörək və Şokolad. İtalyan film. Bəli. Çok ağır filmdir. Komediyadır baştan ayağa. Orada böyle bir yer var. Bir aile yalnız qulluqçudurlar ve toyuq saxlayırlar. Toyuq fermasında yaşayırlar toyuqların içinde. Ve toyuq saxlayırlar. Ve bu vaxt hemen o ağa, yani malikananın sahibi, qəşəng oğlanlar, kızlar gəlirlər qəşəng. Soyunub özlərini günə verirlər, oynayırlar. Ve bunlar da pəncərə, belə çərçivəli pəncərədən onlar elə həsrətlə baxırlar ki onlara. Ve sonra da o kızın biri, o yaşlı olan biri kız, bu da gəlir oturur onun üzerinde bir kədər verir sonra ki, bu da insandır. Bəli. Ham bu, o nədir, bu nədir? Yani bu mənada demək istəyirəm ki, insanlar bəzən də elə filmlərə baxırlar ve hemen filmler ki, bunu elə bilirlər həyatdır əslində. Ve o həyat da onlara təsir edir ki, ben niye belə deyiləm, ben niye belə yaşamıram?